Yeni bir Brawl Stars TikTok videosuna hoş geldiniz uşaklar. Bugün tazeden Ülvi BS'nin TikTok videolarına bakacağız. Geçen gün attığım video ya 49 like attınız. 49. Ben devamı için her şeyden 30 like gözlerdim. Siz buna 49 attınız. Demek ki sevdiniz. Ben de deyirəm yaxşı devamını seçim. Uşaklar, bu video için Ülvi BS'ye teşekkür ederim ki tazeden paylaştı. Ve uşaqlar, bu cür TikTok videolarının devamı için sizden, bakın bu video 49 geldiği için sizden 35 like gözləyirəm. Uşaqlar, çox uzatmadan başlayaq. Azərbaycanda Brawl Stars karakterlerinin proları kimler? Max. Ooo, məni qoyur. Krok, Ülvi, Jackie, Alex, bildim, bunu bilmem, Stu, kim idi bu? Darkness, gözəl. Geçen gün bir dəfə elə bir şey demiştim. Geçen gün elə bir şey demiştim. Məni də belə meks olaraq alın. Adam həqiqət olub. Nədir? Latif adlı bir Frank. Ultiləri yüklər qırır. Başa düşmədim. İçəridə otururuq 4-5 nəfər bir də. Qrupun içindən fərqli adamlardır. Birdən çaydan səs gəldi. Əmi bura çay qoy. Çay qoy. Şokoladlan çay qoy. Adam mahını iş edilmiş. Ben de deyelim ne danışır bu. El Jordan. Bu da El Jordan. Kaşımızın ayakkabı reklamı. Geçenç. Krovin için farklıdır. Güzel. Geçenç. Oyunu bırakıp real'a dönmek. Ha. Bu da yakıştı. Adam kamerayla seçip. Arada bir Azerbaycan'da bir yer var. Leyla. Askerden naz eleme. Gelmirəm. Max. Ev tapmışam. Ev. Armanım. Baba nerede? Aa, benim videoymuş. Ne dedim ben işte. Aa, ne güzel değiştirdi. Ben bu editi eleyebilirdim. Eləmirəm neyse. Azeno bir dəlixana. Gəlmişik ki Fərrux kişinin sevincinə şərik olaq. Mübarəkbazlıq eləyə. Dəlixana uşaqlar hamı dəli doldu. Bu gülüşün niye der ki birisi? Saniye, dakika, saat. Bəli, saat bəli. Ne saati bura? Saat 2'dir. Sen de ne saati? 2'ye kalıp, sen saatin 3'de. Dalidirler de uşağlar. Dalidirler, dalidirleri civan olmuş. Ulti dişiliye, neyse. Puuu, kaşıyan çıkıyordu kaşıyan. Göz düzdüm. Aa, Kenan ona takım devti attı. Gene mi BS kızları yoktu? Oo, kaşan bir şey gelir. Bugün bana bir kıyak. BS kızları isteyipmişem. BS kızları, ha buyurun. Güzel, Piper. Nita. Güzel, Ems. Naber bebek. Ember. Güzel uşağlar, güzel. Max, Nola'yı niye koymadınız ki? Çoktan diyak karmırdı. Kostüm puanlamadır. Bu dedi şey diye. Elbette çok söz yaraşar. Ben varım orada. Sena. Bir gülsene. Bu cezal olur. Bu cezal olur. Bak bu cezal olur. O zaman bak diyorum. Kimim ben? Geçiş editliyip lan ha. O Jackie beni maraqlandırdı. O neydi? Ayda söhbəti sessiz al. Bir kostüm puanlama edirəm. Həmişə bunu edirlərə bak. Bir dənə kostüm puanlama edirəm. 10 nəfəri oraya yığıram. 10 nəfərdən biri bunu ancaq basır çıxarır. Mən də bir-bir hamıya atıram. Deyirəm görəsən kimdir. Yavaşdan elə bilin ki takımda Among Us oynayırıq. Kim etdi onu atırıq. Bu deyilmiş. Qatil başqası deyim. Posterda da zaten oynayırıq. Bu oyunu yadına salan Gold'dur. Evet, G. Aslında Old'dur. Aa, mən bunu oynayırdım belə. Sağa, sola. Sağa, sola. Nə günləri idi? Geçen bir vaxtım idi. Tabii ki de silah soruyla söyletmiyorum. At kafası, at kafası. Heyak B'si. Enes Batu. Güzelmiş. Krov VS'ye dıgır. Krov'dan tarafım.
Gözel arkaya şey. Neydi, Çar şehriydi. Tam adını bilmirəm. Oo, qəşəngdir. Həmişə yeşil ekrandan olmur uşaqlar. Rəngə görə dəyişir. Kapkut sağ olsun. Rəngi bağlaya bilər oradan. Aa, bu editi bilirəm. Bunu bilirəm. Larim, bu editi neçə dəfə aldı? Bunu mən çəkməmişəm bir dənə. Bir dənə mən çəkməmişəm bunu. Ağlıma niyə aşağı gəldi? Amma qəşəng, şirin bir edit. Real vs oyun. Real, real. Reala qayıdırıq. Qəşəng. Bu güllələrin adı nə idi? Mahmud abi ilə. Dada, bura gəl, vurub sənin ağzını dağıdacam. Nə danışırsan, qay sən küçüyün balası, küçük tutuldun. Üstündən tullandı. Açdı. Aa, indi kod. Krop deyildi bu. Uşaqlar, bunu şey, bunu kollet edin də bu ed- o editi. Dovşan, dovşan. Mahnı qəşəng uydurublar. Alim gibi. Deyirdim bak, Krov'da da var bu edit. Uşaqlar, bu editi kollet edin görüm, kollet edin. Kollet edin, çıxmadı bunlar. Məhəbbət yoxsa sevgi. Namusa, namuslu ailə yaptım. Sarışın yoxsa qaraşın? Kendirəm, namuslu. Sizin haqda kitab yazsaydılar, adı necə olar? Qeyrət, Azərbaycan qeyrətli oğlu. Azərbaycan qeyrətli oğlu. Azərbaycan qeyrətli oğlu. Ritim gözəl. Ritim gözəldir. Heç kimsə Leon'un Azərbaycanlı olduğunu bilmirdi. Pisik. Kəsin baxın, qəşəng təzə mallarımız gəlir. Əynə olsa ləzzətli şalvarımız var, verim. Yox, elə bilə baxıram. Buna elə bilə baxıram. Kod. Kuro? Kuro mu oradan çıxdı? Kod deyildi o. Göstərdiyi. Gözəl. Super bir edir. Prosto səs biraz gecikib. Səs gecikməsi ya da ekran gecikməsi var. Səsin əməkdaşları narkokuryer pişik tutublar. Pişik? Narkokuryer? Əməkdaşların diqqətini çək. Törmədə pişik. Gözəl. Etmə nə? Bunu rastın nə? Mahının çoxunu bilmirəm bir. Qəşəng. Qəşəng, bu editdə kim edib bunu yaxşı tanıyıram. Jackie fan etmiş olar bunu ən çox. Jackie fanı. Ekran qarşısında ürəyi zəif olanlar çəkilin. Dəhşətli bir mənzərə ilə üz-üzə qalın. Nə görəcəyik? İmkanlı kəslər qurban olun. İstidəm iki uşaq böyüdürəm. İllərlə yaşadığımız ağ oyunuz əlimizdən aldılar. Kirayələrdə sürünürük. Krov, yazıq. Arvadım da işləmir. Püh. Üç gündür qripəm tərman alamıram. Uşağımın əynindəyi koftaya baxın. Üç sözü giyinir. Mənim ki də. Başa o döyüsü bağlama. Mənim nitada. Sən Obamanın övladısan. Nağayrasan. Həyat qısa, dəyməz qısa, düzdü bura nə adiyyat var idi bilmirəm. Ney rahat olmamış, hep tert dolanacak. Az da olsun, kef olsun. Billam, billam. Az da olsun, kef olsun. Güzel insan. Güzel insansan, kuru. Ben neyse uşaqlar, bir TikTok videosunun da burada sonuna geldik. Bəyəndiyisiniz altdan kanala abone olup video like atsanız bu kadar bəsdir. Uşaqlar, sizden dedim 35 like da Ülvi BS'nin videolarının devamı gələcək. Bir də Ülvi BS sizin videoları alabilir. Gözəl bir edit edin, Ülvi BS'yi etiketleyin. Onu da Ülvi BS sizin de videolarınızı alar, böyle TikTok'ta paylaşar. Ben de gelip böyle görürüm, bakarım. Ülvi BS'nin linkini de aşağıya açıklamaya bırakırım uşaqlar. Ben neyse çok uzatmayacağım. Sonraki videoda görüşmek üzere.